Her bir sağlam insan her kilogram çəkiyə 25 mililitr su qəbul eləməlidir. Tutalım, əgər insanın çəkisi 80 kilogramdırsa, onun qəbul elədiyi su gün ərzində, yəni 2 litrə bərabər olur. Ha, təbii ki, bu sağlam insanlara aiddir. Bundan başqa, qıda rasionumuz, yəni rəngarəng olmalıdır. Meyvə tərəvəzə üstünlük vermək lazımdır. Təbii ki, zülallı qidalar, ət xörəkləri, yəni toyuq, balıq, yəni bunlardan mütləq şəkildə istifadə eləmək lazımdır. Elə qidalar var ki, onlardan çox yemək orqanizmimiz üçün heç də yaxşı nəticə vermir. O səbəbdən də həmin qidalardan kənar qalmağımız məsləhətdir. Qazlı içkilər, şirniyyat, un məmulatları, sonra trans pilər, yəni bunlardan hazırlanan hazır qidalar, fast food yeməklər, yəni bunlar mədə bağırsaq sisteminə çox mənfi təsir göstərir. Sağlam qidalanma təkcə qəbul etdiyimiz meyvə tərəvəzlə ölçülmür. Həm də çox vacib bir məqam var ki, bu barədə məlumatsızıq. İnsan qida qəbul edən zaman əyləşdiyi məkan çox sakit olmalıdır. Qidalanarkən əsəb keçirməməlidir. Televizor qarşısında, sosial şəbəkələrdə yazışa-yazışa insan fərqində olmadan artıq yeyir və qida qəbulu yekunlaşanda isə mədəsində ağırlıq hiss edir. Nəzərə alsaq ki, bu ay Ramazan ayıdır. Siz bilsəz ki, oruç tutmaq sizə nə qədər xeyirlidir və maraqlıdır ki, 14 əsr bundan öncə deyilən o gözəl ayələr hal-hazırda elmi tərəfdən öz sübutunu tapır ki, sən demə doğrudan da aclığın özünün malicəvi xüsusiyyətləri var.